Bugün sosial şəbəkələrdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talibovun və digər rəsmi şəxslərin ötən gün baş tutan Ağbulaq Xizək Mərkəzinin açılışı zamanı maska taxmaması müzakirə səbəbi olub. Belə ki, Vasif Talibov açıq havada keçirilən mərasimdə sosial məsafəyə əməl etməməklə yanaşı, həmçinin maskadan da istifadə etmədiyi görünür. Ali Məclisin rəhbərinin və üzvlərinin Nazirlər Kabineti yanında operativ qərargahın qərarlarına əməl etməməsi əhali arasında geniş müzakirə və tənqidlərlə qarşılanıb. Qeyd etmək istərdik ki, Nazirlər Kabineti yanında operativ qərargahın bütün qərarları vətəndaşlara və o cümlədən rəsmi şəxslərə aid edilir.